görmək istəyirsinizsə, videonu bəyənin. Mən əsası kanala abunə olun. Nə cürə yaxşılıq edin, nə cürə? Quranada da yaşamaq deyil bu dünya. Gəlin bizim yaşamımıza bağlı, döndəsiniz de yaşayalım biz. Valla yaşamaq deyil bu dünya. Hemen ağlamak deyil, ben Quranada durdum. Döndəsiniz de yaşayalım, demem benim baba. Salam değerli izleyiciler, her birinizin her vaxtınız hayırlı olsun. Değerli izleyicilerim, sizleri Cərənbar rayonundan salamlayıram. Günlerim inşallah evimizin şiferinin materialını alıp getiririk. Ustalarımız sabah tezlerinden başlayır evimizin şiferini vurmağa. Allah her birinizden razı olsun. Allah her birinizin kazancınıza bereket versin. Ve değerli izleyicilerim, o sizlere bir gözel şad haber de vereyim. Bugünlerim, dünenlerim Yevlax sakini, benim dostum, gözel kardeşim, Ramin kardeşime öz minnettarlığımı bildirirəm. Ramin kardeşim dedi ki, sef kapının zakazını ver, indiden düzelsinler. Sef kapısını mən özüm alacağım. Hələ belə bir sözlə dedi ki, neyin ki bu evdə sef kapısını, bizim titiyimiz evlerde sef kapısı alıbdır, Allah canı sağ eləsin. Dedi, bugündən sonra 100 dənə də, 1000 dənə də şəhid və qazi evi tikərsənsə, onu sef qapısı elə bil alınıbdır. Yəni, mən özüm alacağım. Nə qədər sən evlər tiksən, o qədər də mən sef qapısı alacağım. Çox sağ ol, mənim gözəl qardaşım. Allah sənin qazancına bərəkət versin inşallah. Və gözəl izləyicilərimiz, bu günləri inşallah kartımıza gələn pullar haqqında sizlərə məlumat verəcəm. Zərdaflı balası. Xəyal Nemət qardaşlarım, təşəkkür edirəm. 1000 rubul evə göndərib, 500 rubul mənə yanacaq pulu göndərib. Xəyal Nemət qardaşlar, neçə illərdir ki bizim kanalımızda iştirak edir. Çox sağ olun. Allah cibinizə bərəkət versin. Və Tümen şəhərindən Bərdəli balası, Bərdəli bu Əhmədlin kəndindən Nofəl qardaşım, minnətdaram sənə, 2000 rubul göndərib. Çox sağ ol Nofəl, Allah qazancına bərəkət versin. Rastovdan Nail qardaşımız 500 rubul göndərib mənə. Çox sağ ol Nail, Allah cibinə bərəkət versin. Allah min qat əvəzin versin. Və Qarabağ qazisi ona zeyin göndəribdi. Allah canını sağ eləsin. Allah bütün qazilərimizə şəfa versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Arınbürük şəhərindən Elmar qardaşım 500 rubul göndəribdi və ilki balanın adından 1000 rubul gəlibdi. Çox sağ ol. Minnətdaram, Allah cibinə bərəkət versin. Masallıdan Mikhailov Zaur qardaşım, təşəkkür edirəm, 1000 rubul göndəribdi. Allah cibinə 1000 bərəkət versin. Novosibirskidən Novosibirskidən Naftalanlı balası göndərib kızlarının adından. Allah saxlasın. Allah kazancına bərəkət versin. Deməli, Kəmalə balanın adından 500 rubul. Şahnizar balanın adından 500 rubul. Şahnicar balanın adından isə 500 rubul pul göndəribdi. Allah saxlasın balalarını, qardaş. Allah köməyin olsun. Allah Teala ruzi bərəkətinizi daha da çox eləsin. Və mənim gözəl dostum, Allah sağa şəfa versin. Mənim gözəl dostum, Ağcabərdili balası, Elşad qardaşım, öpürəm səni, Allah sənin qazancına bərəkət versin. Allah səni şəfanı versin inşallah. Bir balaca xəstələnibdir. Deməli, Elşad qardaşımız 3000 rubul göndərib ki, evə yazarsa 3000 rubul göndərib ki, uşaqlara produk alarsan və 1500 rubul göndərib ki, maşınına yanacaq tökərsən. Çox sağ ol, mənim gözəl qardaşım. Allah canını sağ eləsin. Və kapital kartımıza zəhv vurub deməyibdilər. 1 manat bir nəfər göndərib, çox sağ olsun. 25 manat bir nəfər göndəribdi, 1 manat yenə bir nəfər göndəribdi, 20 manat isə bir nəfər göndəribdi. Allah hər birinizin qazancınıza bərəkət versin. Və Lənkəranlı qardaşımız
Deməli 2000 rubl göndəribdi. Həmən qardaşımızın atası bir dəfə yardım eləyib bizim evə. Anası bir dəfə göndərib, indi də oğlu göndərib. Sağ ol, Allah qazancınıza 1000 bərəkət versin inşallah. Şirindir Allah aşkına. Yorulmayasın. Maşallah. Həliz etdilərimiz evimizin gördüyünüz kimi pləkənin üstü də düzəlir. Qapıdan qarşı tərəfin reyxaları onu vurduq inşallah. Bu günlərim günortaya qədər, mən elə bilirəm günortaya qədər tutarlar tap sistemindən qalır. Materialımızı alıb evimizin üstünün şiferin vurmağa. İnşallah başlayırıq. Dəmirlərdən Dəyərli izləyicilərimiz, şükür Allaha, şükür bugünə ki, evin klişası da bugün yekunlaşır Allahın köməkliyinə. İnşallah sabah tezdən evin üstünün dəmiri vurulacaq Allahın köməkliyinə. Allah ustalarımızın da canı sağ eləsin, əllərin qollarını ağrıtmasın. Çox gözəl iş görürlər, səliqəli, təmkinli. Allah hər birisinin canı sağ eləsin. Kimlər də kömək edirsə, kimlər də yardım edirsə, Allah min əvəzin versin. Allah hər kəsin canını sağ eləsin ki, bax belə insanlara, belə ailələrə, belə körpələrə kömək dururlar. Allah min əvəzin versin. Kim nə edirsə, Allah min əvəzin versin. Onlar da bütün günü, siz eşitmirsiniz düzdür, amma bizim qulaqlarımız burada bütün günü eşidir. Yəni, bütün günü sizə alqış edirlər, Allaha əllərini uzadırlar ki, Allah, sən bu evə kömək eləyən, bizi bax bu günə şəraitə gətirib çıxardan qardaş bacılarımıza, analarımıza, əmi dayılarımızın canını sağ elə, ruzasın bol elə, çörəyin bol elə, onlar da bir qismin bizə kömək eləyibdir, əvəzin ver. Elə onun özünün suavı bəsdir, inşallah. Allah tezliklə də bu evə yığışsınlar. Allah çox-çox da xeyir versin. Bir şey deyir, nə tədir vəziyyət? Yaxşı. Allah əlinizi qolunuzu ağrıtmasın, qardaş. Gözəl insanlar. Sağ olun, sağ olun, qardaş, sağ olun. Şükür Allaha ki, neçə ildir
Bak bu nətər deyim, bu dam deyək de, bu şəraitsiz bir damda yaşayan ailə inşallah tezliklə çıxacaq, belə gözəl bir evə yığışacaq Allahın köməkliyi ilə. Sizlərin sayəsində, yaxşı qardaş bacılarımızın sayəsində. Allah hər bir kəsib kömək olsun, qazancın min əvəzin versin. Bu göndərdikləri pulun Allah onlara 10 qatın versin inşallah. Sabah xeyir qardaş. Sabah xeyir, xoş gəlmisiniz. Sağ olun, sağ olun. Sağ olun, izləyicilər, hər kəs sevinir. Hər kəs. Allah qədər bizim özümüzə sevinirik ki, Allahın dostu. Şükür bu. Damdan çıxıb Roma evə gələcək, Quranın dostu inşallah. Allahın köməkliyi ilə. Nə bilim valla. Elə baxıram Allahın dostu. Xoşuma gəlir. Ürəyin açılır da. Allah ürəyin açsın qardaş. Əlbəttə ki, sizin kimi qardaşlarımız bu oyunu küçük qalmamalıdır. Bizim xalqımız, bizim qardaşlarımız, bacılarımız, hər bir kəs şəhid və qazi yolunda canı qurban edir. Həqiqətən də edir. Ona görə də mən onların qarşısında başa eləm ki, o qadınlarımızın, o bacılarımızın, analarımızın ki, onlar hər vaxt sizinlə və hər dəfə soruşurlar, maraqlanırlar. Sən Allah vüsal nə qarır, neyinir, ona deyin bekav olmasın. Onlar, o bekav olanda biz də deyir bekav oluruq. Allah canlarını sağ edəsinlər. İnşallah evim tikiləcək, inşallah. Allahın köməkliyinə, Allahın köməkliyinə. İnşallah bəşəm elə evin açılışında da toyum oldu elə. Onu, bən o xəyalla yaşayırsan, də bu salsın. Toy da olacaq, hər şey olacaq. Allah can sağlığı versin, qardaş. İnşallah. Allah bütün o izləyicilərimizin, yaxşı aqsaqqallarımızın, anabacılarımızın canı sağ eləsin ki, sən bax belə bir şəraitə yığırlar. O toy deyə, bu evi tikən insanlar, sən əmin ol ki, toy deyəcəklər. Onlar i̇nşallah. Hər bir kəs sağa dəstək olacaq inşallah. Allahın köməkliyindən yaxşı olar inşallah. Allah inşallah qadan ağam inşallah. Allah canınız sağ olsun sizin də hər gün gəlsin. Sağ ol, gəlsin. Sağ ol, sağ ol. Allah səndən də razı olsun. Allah sizin kimi qazilərimizi canın sağ eləsin, şəhidlərimizə rəhmət eləsin, aldiyinlərinə səbir versin. Amin. İnşallah. Sabahlarım Allahın köməkliyinə bura gələndə Elşad qardaşımız göndərdiyi 3000 rublla bazarlıq edib, şəhər edib. Günlərim tez çıxmışıq evdən, saat 8-dən çıxmışıq. Büyünə toyumuz var, Röşənin də toyu var, video çəkməyə gedəcək. Mənim də çətdə Molla Əhliman qardaşımızın göz aydınlısını oğlu əsgəriyə gedir. Hə, bütün əsgərləri qoyursun. Orada video çəkməyə qardaşıma deyirsən. Qardaşım da restoranda toyda saat 4-də çıxacaq. 4-də qədər gedib mən inşallah çəkiliş edəyim. 4-dən sonra da qardaşım deyət başlayacaq günə. Allah'ın şəhəri. Ona görə büyünlərim biraz tez gəlmişik. Allah təki bütün günümüzə aydınlıq eləsin. Rüsal, şükür qardaş, gələ şükür bu evə, bax gəldik, çıxdıq bu yerə, üstü vurulduq, taxta sistemindən bir qutar ustalarımız. İnşallah, indi material alınacaq, sabah Allahın köməkliyi. Qapının verəcəyi sev qapısını. Rüsal, qapını da hazır edirlər, qardaşlar var, Allah, Samir deyilə mi qardaşlar? Ramin qardaşımız. Buradan təşəkkürümüzü bildiririk, salamımızı göndəririk. Ramin, Allah ürəyini açsın qardaş, Allah həm bəkə... Kim altında bu evin pəncərələrini alan qardaşlarım, qapıları alan qardaşlar, Allah hər birinizdən razı olsun. Amin. Bir manat da olsa, əlin cibinə atıb, bir manat da olsa, bura pul göndərən insanların qarşısında mən baş əyirəm. Sizin ürəyinizə qurban olaram, Allah sizi qorusun. Amin, amin qardaş, amin. İnşallah yaxşılar, evini də çıxacaq. Sabahınız xeyir olsun sizin də. Sabahınız xeyir olsun, xoş gəldiniz. Yenə çox xeyirli olsun. Xeyirli günüz olsun. Şükür Allaha, iş yaxşı gedir. Şükür gününüz olsun. Sizin də. Sevinirik ki, daha önce evimizin üstü vurulacaqdır. Allah köməyinizdə dursun. Bizə dəstək olanlara, bizə kömək bulanlara Allah köməyində dursun. Allah qazançlarını artıq eləsin. Amin. Amin inşallah. İnşallah da evimizin şifəcədir, alınır inşallah. Hə, gedir ya Allah. Allah köməklərdən. İnşallah material gəlir, töçürük bura indi inşallah. Yəqin şifəyə başlayarlar. Bir yarım saat, bir saat açım. Allah köməklərdən. Allah bunların sağ eləsin. Xalqıma, millətimə dəyməsin Allah. Allah hamınızda köməyinizdə dursun. Qazancınız artıq olsun. Allah əsiyyə eləməsin. Bizə kömək verir, uşaqları sevindiririz. Yəqin ki, az müddətə yığılarıq inşallah. Allahın köməkliyi ilə, Allahın köməkliyi ilə. Yaxşı insanların sahəsində, qardaş bazılarımızın sahəsində.
İndi də gedirik materialın sunun dəmirini almağa. O nə gedəyəsə ustaların da yazıb verəyək. Bir xeyir duasını da ver, gedək Allah gətirək. Allah xeyir versin, Allah səhət yerəməsin, uğurunuza xeyir çıxsın, sağ salamat. Sağ olun, sağ olun. Çox-çox xeyir olsun. İnşallah gedək materialımızı da alaq. Şəhətlər nə deyib? Deyib yolçu yolda gələr. Yolçu yolunda gələk. Gedək materialımız alaq. Deməli, dəyərli izləyicilər, burada belə bir iş var. Burada, bax, bu dəmirdən var, yəni bu rəng olacaqdır. Rəng bu rəng olacaqdır. Bu neçə ilikdir? Yaxasında yazılıb, Ərtuğ. 30'luq. Yəni bu nəzikdir, görürsünüz də. Konserva dəmiri kimidir. Amma bu 45'likdir, yəni bu qalındır, bax, əyilmir. Bu qalındır, yəni qalından götürdük, bu 6'lidir, bu 7'lidir, yəni qalınından yazdırdıq biz. Opşi sunmamızda şiferimizdir, ondan sonra bütün növaridir, novudur, hamısı birlikdə yazdırmışıq. 1580 manat pul tutdu, 1580 manat. Görüşün, o biri çəkir ama 20 manatda da dəyərli izləyicilərimiz aynı yerdən almışıq, kleyləridir. Yəni 20 manatda buna vermişik. Kley mi? Hə, kley. Bu, burada yazılıb, görürsünüz də summa, 20 manat. 1600 manat cəm şəkildə pul edir. 1600 manat. Qardaşca, bura qədər? 1, 2, 3, 4. 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. Sen 20 manat verir mi? 25 teşrak manat edilir mi? Evet. Ben sen 20 manat verir mi? Düzdü mü? Evet. Deməli, değerli izleyicilerimiz, cəm şəkildə bu günlərin 1600 manat büdcəmizdən təşkilənir. Sağ ol, Allah. Biz gedirik. Allah xeyir olsun. Bunları da götürdük. Yaxşı, çırıqları da yığımın içine. Ustanın nömrəsi burada var da. Alın sizdə. Gedik. Dəyərli izləyicilərimiz, gəldi şükürlər olsun Allaha, az adam, yəni burada oktavoy mal paylanır, sağ olsunlar, müdiriyyət tərəfindən həmişə də hörmət qoyub bizə. Gəldik şiferimizdir, novudur, ondan kanyokudur, mismarıdır, şurupudur, nəyi var? Palanlamıyor. Neyinə qədər, yəni nəyi var evimizin, şiferi sisteminin, dəmir sisteminin hamısının pulunu ödədik, 1600 manat cəm şəkildə pul ödədik. İnşallah bir yarım saatda, bir saatda inşallah buradan materialımızı yığıb göndərəcəkdilər. Orada da ustalarımız təhvil götürəcək, sabah başlayacaq, yəni evin üstünü qurmağa. Qapı sistemi də bax burada, yəni bazada düzəldən var. Prosto bu günlərim gəlməyibdi, işi var, ona görə gəlməyib. Sabah inşallah qapımızın da zakazını verəcəyik. Yəni Ramin qardaşımız tərəfindən Allah canı sağ eləsin. Allah ruzu üstün bol eləsin. Allah təala xeyriyyətçi bacı qardaşlarımızı var eləsin. Allah Azərbaycanımızı qorusun. Azərbaycanın bütövlüyü uğrunda canından, qanından keçmiş. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Allah təaladan arzu edirəm ki, Allah təala hər birimizi 200'lü insanlardan, mərdimazarlardan uzaq amin, etsin. Amin. İnşallah işimiz qəşəng gedir. Şükürlər olsun Allaha. Hələ ki bu evdə yani başlayandan sıxıntımız olmayıb maddi cəhətdən. Çünki mənim Azərbaycan kimi xalqım var və gözəl qardaşlarımız var, analarımız var, bazılarımız var. Hamısı öz əllərindən gələn köməkləri eləyirlər. Allah hər birinizin qazancınızı bol eləsin, ruzunuz bol olsun. Allah sizləri mərdim azarlardan, 200'lü insanlardan qorusun. Çəkilişimiz burada yekunlaşır. Sabahlarım möhtəşəm bir ürək açan çəkilişimiz olacaq. Videomuzu sona qədər izləyib, like verməyi unutmayın.